Dostlar, bak, bugünkü bazarda elə bir maşın var ki, mən sizi əmin eləyirəm ki, o maşını əldən qaçırmayın. Yəni, illərin təcrübəsinə dayanaraq, öz imzamı altına atıram ki, həqiqətən bu maşını əldən qaçırmaq olmaz. Deyəcəksiniz, nəyə görə? Birincisi, maşın Avropadan gəldi. Azərbaycanda, bax, burada sürülmüyor. İkincisi, qiyməti çox münasibdir. Üçüncüsü, funksiyalarını say-say bitmir. Və ən əsası, bu maşını mən sizə zəmanətlə deyirəm. Gəlin, bir dəfə sürün. İndi əlaqə nömrəsini deyəcəm. Bir dəfə sürün gəlin. Sürüb baxdıqdan sonra görəcəksiniz, deyəcəksiniz ki, Elvin düz deyirmiş. Həqiqətən belə yol tutuşu əla olan, rahatlığı, genişliyi, hər bir şey olan bir maşın hər deyəndə ələ düşmür və Avropadan yeni gəlmiş. Nəyə siqnal verirsiniz? Nə olur bu? Hə, nə qalır bu? Hə, deməli, başlayıram saymağa. Maşında Danli Brijni hər ikisi lipoparadır. Yəni, gələcəkdə LED, ürəyiniz nə istəsə qoya bilərsiniz bu öz yerində. Üstündə də kisən olundur mən bildiyim qədəri ilə. Maşında fara yuyucular işlək vəziyyətdədir. Bu çox önəmli bir şeydir. Yəni, düşüb də, belə deyim də, əlinə silmirsiniz. Bastınız düyməni, yuyur. Və ən əsası, onu deyim ki sizə, maşın sadə motordur, sadə, sepli motordur. Maşının da, motorunda sepinə qədər sanliklən, hər bir şey atido dəyişdirib, sığortası olunub, texs motoru olunub, 4 dənə altına təzə təkər. Nə istəyirsiniz? Ancaq sürəcəksiniz, ancaq yanacaq. Yağına qədər dəyişdirib hətta, ancaq yanacağını töküb sürəcəksiniz. Maşınımız 1.8 motordur, üzərində kapotun altında. Ford motorudur, dözümü ilə özünü sübut eləmiş Fox'larda, Mondeo'larda olan motordur. Hər bir ehtiyac hissəsə tapılır. Ford'la birə-bir eynidir. Maşın orijinal 190 min yürüşdədir. Bu maşını isə ən çox sevdiyim xüsusiyyəti bagaj hissəsidir ki, onu mən sizə xüsusi olaraq göstərmək istəyirəm. Maşının bagajı. Demək, bari çöldən baxırsan, sedan oxşuyurdu. Sanki bu sedandır, nə boyda bagajı ola bilər bu. Amma bagajını açırsan, avtomatik. Özünü qaldırmırsan da öz arxa qalxdı. Böyük bir bagajı var. Üstə gəl, arxa oturacaqlar da qatlandıqda daha böyük bir bagaj yeri açılır. Bundan əlavə olaraq avtomobildə Bose audio sistem var. Hansı ki Porsche-lərdə olan, bax bu onun basovkasıdır. Ehtiyat təkəri, servis kitabçası. Arxası bir tərtəmiz çiçək kimi. Yəni hər hansı bir udardan söhbət gedə bilməz. Çürüydən söhbət belə gedə bilməz maşında. Ondan sonra bağlayırıq onu. Bağlayırıq. Yəni, açıq qalsın, heç bağlamayaq. Maşında mən dedim axı sizə, Bose audio sistemdir. Bütün kolonkaları orijinal Bose üzərində yazılır. Operatorumuz göstərsin. Orijinal Bose. 4 şişə qaldıranı. 4 şişə qaldıran. Bax, burada görürsünüz. Güzgülərin avtomatik içərdən idarə olunması. Avtopilotu. Avtopilotu maşında. Multiroldur. Həm, yəni, səs sistemini roldan, sükanla idarə edə bilirsiniz. Həmçinin avtopilotu var. Avtopilotu var. Mexaniki sürətlər qutusu, klimat kontrolu maşında. Sidenyaları çiçək kimi. Bir dənə cırıq yox, sökük yox. Tərtəmiz. Maşın orijinal 190 min yürüşlərdir. Yəni, yürüşün də orijinalına şəxsən özüm zəmanət verirəm. Tam özüm zəmanət verirəm. Sidenyaların yumşaqlığına baxın. Adam istəyir, oturub yesin, rayonları gəlsin. Həqiqətən də ailə ilə fərqi yoxdur. Həm belə deyim də, ustalar üçün də yaxşıdır ki, o sireni açılır. Həm ustalar üçün yaxşıdır, həm ailə üçün yaxşıdır. Yəni, super bir seçimdir. Maşın da özü çiçək kimi. Avropadan gəlir, burada sürülməyib. Üstünə 4 dənə təpsisə təkəri. Yəni, funksiyalar çoxdur, saymaqla bitən funksiyalar deyil. Oturacaq qızdırıcısı var, avtopilotu var, avtomatik bəzi sistemləri var. Bir çox maşında funksiyalar mövcuddur. Maraqlanan şəxslər isə hara zəng vura bilərlər? 051-704-0002 051-704-0002 Bəli dostlar, sadəcə olaraq, bax, zəng vurun, gəlin, bir dəfə sürün, baxın, görəcəksiniz ki, bu oğlan hələ dediyindən də artıqdır. Yəni, maşının yol tutuşu, kipliyi adama ləzzət edir, tam ayrı bir aləmdir. Odur ki, zənglərinizi gözləyirik, WhatsApp da aktivdir, keçək digər maşınlara.